Olsun, çok sağ ol. Korkmuşsan korkula. Ona görə canla çatan mənə biraz ürək dirək verərsiniz uşaqlar. Çox pis qorxuram. Birinci dəfədir. Mən belə əməliyyata girəm. Azərli, əzdir bəs bayraq. Mən olmuşam qorxma. Ayka da olub deyil, qorxul deyil. Olsun, narkoz versən işte. Prosta adamın içində qəribə bir abuhaf olur xəstəxanaya girəndə. Adi bir qan analizi verməyə belə girəndə adamın içində nəsə bir bilmirəm, xəstəxanadır deyə, abu havasındandır deyə, həkimlərdəndir deyə, insana bir həyəcan gəlir. O məndən asılı olan bir şey deyil. Cəmaata lağ eləyir. Ürəyim, mən cəmaata sinəyə silikon elədiyinə görə lağ eləmişəm. Özü də cəmaata yox, qız uşaqlarını eləmişəm. Arxa qoyduranları eləmişəm. Mən nə arxa qoyduram, nə də silikon eləmirəm. Mən sadəcə sən burnunda artıq ət olduğu kimi, insan kimi başa salıram. Sinəm də yek olduğuna görə, bədənimə görə olmadığıma görə kiçiltmə əməliyyatı eləyirəm.